Hoş gördük aziz izleyiciler. Sizinle bugünkü görüşümüzde Kızılgüller Diyarı Zaqatalamızın dünya elmine bəxş etdiyi görkəmli şəxsiyyətlərdən biri olan Qardaşov Rauf Hacıoğlu haqqında məlumat verəcək. Fizika-riyaziyyat elmləri doktoru, professor, Azərbaycan Elmlər Akademiyasının müxbir üzvü olan Qardaşov Rauf Hacıoğlu 1956-cı ilin 3 yanvarında rayonumuzun Aşağı Tala kəndində qulluqçu ailəsində anadan olmuşdur. O ilk dərsini Aşağı Tala kənd 3 sayılı 8-lik məktəbində almış, sonra isə təhsilini Tala 1 sayılı orta məktəbində davam etdirmişdir. Orta təhsilini uğurla başa vurduqdan sonra Rauf Qardaşov Azərbaycan Dövlət Universitetinin Fizika-Riyaziyyat Fakültəsinə daxil olmuş, 1972-77-ci illərdə burada təhsilini davam etdirmişdir. O, 1977-78-ci illərdə Azərbaycan Elmlər Elmlər Akademiyasının Kaspi Elmi Mərkəzində baş laborant olaraq əmək fəaliyyətinə başlamışdır. 1979-80-ci illərdə SSR Elmlər Akademiyasının Şişov adına Vokenologiya İnstitutunun Leningrad bölməsində stajyor tədqiqatçı, 80-83-cü illərdə həmən Ali Məktəbin aspirantı olmuş və 83-cü ildə bu Ali Məktəbdə namizədlik dissertasiyası müdafiə etmiş və Vokenologiya ixtisası üzrə fizika-riyaziyyat elmləri namizədi alimlik dərəcəsini alaraq doğma vətəninə Bakıya qayıtmışdır. 1984-88-ci illərdə Azərbaycan Elmlər Akademiyasının Təbii Sərvətlərin Kosmik Tədqiqatları İnstitutunda kiçik elmiyyici və böyük elmiyyici vəzifələrində işləmişdir. 1988-93-cü illərdə Azərbaycan Elmlər Akademiyasının Riyaziyyat və Mexanika İnstitutunda laboratoriya müdürü və şöbə müdürü olmuşdur. Rauf Qardaşov 2000-ci ildə Rusiya Elmlər Akademiyasının Şişov adına Okeanologiya İnstitutunda doktorluq dissertasiyası müdafiə edərək Okeanologiya üzrə fizika-riyaziyyat elmlərinə doktorluq alimlik dərəcəsi almışdır. İstedadlı alim sonralar qardaş Türkiyəyə dəvət edilir və o İstanbul Üniversitetində 1993-2007-ci illərdə mühəndislik fakültəsində professor vəzifəsində çalışmışdır. 2008-ci ildə Azərbaycana qayıdan istedadlı alim Azərbaycan Milli Elmlər Akademiyasının Coğrafiya İnstitutunda elmi fəaliyyətini davam etdirmiş və hazırda Xəzər dənizinin monitorinq şöbəsinə rəhbərlik edir. Rauf Qardaşov 2014-cü ildə Okeanologiya ixtisası üzrə Azərbaycan Elmlər Akademiyasının müxbir üzvü seçilmişdir. O, bir monografiya və 65 elmi məqalənin müəllifidir. Bunların 22-si dünyanın ən yüksək impact faktorlu jurnallarında dərc edilmişdir. O, hələ İstanbul Üniversitetində çalışarkən dərc edilən möhtəbər jurnallarda dərc edilən məqalələrinə görə 2 dəfə İstanbul Üniversitetinin başarılı araşdırıcı belgəsini almış və 3 dəfə də pul mükafatı ilə mükafatlandırmışdır. Rauf Qardaşovun adı Amerikada dərc olunan Kim Kimdir kataloqunun 2010-cu il buraxılışına daxil edilmişdir. Rauf Qardaşov ailəlidir, bir oğlu var. Həyat yoldaşı Kəmalə xanım Azərbaycan Dövlət Konservatoriyasının Portopiano şöbəsini bitirmiş, hazırda ixtisası üzrə Bakı şəhərində çalışır. Oğlu Emin Qardaşov hazırda Azərbaycan Fransız Universitetində magistratura təhsilini alır. Biz istedadlı alimimiz Rauf Qardaşova yeni-yeni yaradıcılıq uğurları arzu edirik. Diqqətinizə görə çox sağ olun.